Tovuzun Abulbəyli kəndinin həkim məntəqəsi qəzalı vəziyyətdədir. Ötən əsrin 70-ci illərində tikilən və hazırda əmlak məsələləri dövlət xidmətinin nəzdində olan binadan məntəqə üçün 4 kiçik otaq ayrılıb. 17 tibb işçisinin çalışdığı məntəqə illərdir kollektivin səyi nəticəsində cari təmir edilərək saxlanılıb. 4000-ə dək kənd sakininə xidmət edən məntəqə hazırda acınacaqlı vəziyyətdədir. Mən özüm xəstəyəm, özüm 2-ci qrup əliləm. Buraya gəlirəm ki, burada yenə vurduram, şəkərliyəm, diabet xəstəsiyəm. Yerdən çıxıb gəlirik, gəlin burada da şərait yox, daha da xəstələnir üst-üstə düşürük. Hər yer açıq, darvadağın. Pivədə gətmişik, yaşayış yeri baxırsan kim, buz kimi. Uşağa iğnə vurulur, uşaq sağalmaqdan dağdan xəstələnir, öy aparan gündə halı dəyişir. Onu oturur, qaytarıb bir də gətirir, iğnə vurulur. Bizim məntəqəmiz çox bərbat gündədir. Orada insan oturmaz, insan yaşır da, durmaz, işləməz. Ona görə ki, biz vaksinasiyasına baxırıq. Bura körpə, heç bir körpəni biz vaksina gətirə bilmirik. Bütün valideynlər imtina ərizəsi yazır, imtina yazır. Ona görə ki, buraya gətirən uşağını gətirir ki, sağalsın. Gələn uşaq göm-göy kəsilir, gedir, xəstəliyə tutulur, gedir. Yəni, heç bir şəraitimiz yoxdur. Adı var, özü yox dərəcəsindədir. Yəni, biz belə bir yerdə fəaliyyət göstərməyimiz heç tibb işçilərinə yaraşarmı? Biz 4000-ə yaxın, zada görə COVID-19-a qədər biz burada peyvənd aparmışıq. O boyda əhali gəlib gedib, onlar hamısı deyib ki, belə yerdə COVID virusuna qarşı peyvənd aparmaq olarmı, sizə heç yaraşarmı? Məsələ ilə bağlı təbibdən bildirildi ki, bina onların balansında olmadığından təmir bərpa işləri aparmaq mümkün deyil. Əmlak məsələləri dövlət xidmətindən isə bildirildi ki, sözü gedən tibb məntəqəsi 20 il əvvəl safxozun balansında olan binada yerləşib. Bina sonradan dövlət xidmətinin balansına keçib. Ona görə də səhiyyə ocağının aqibəti ilə bağlı təyinatı üzrə qurumlar qərar verməlidir. Görəsən, illərdir tibbi xidmətdən məhrum olan kənd sakinlərinin probleminə laqeyd münasibət nə vaxta qədər davam edəcək?